Bu gün təxribatçı diversiya qrupu Mişli rayonunun mərkəzində bir sıra mühüm sosial obyektlərdə partlayış və yanğınlar törədib. Dərhal hadisə yerinə gələn polis şöbəsinin əməkdaşları operativ əməliyyat tədbiri nəticəsində təxribatçılar yaxalanaraq ələ keçirilib. Baş vermiş yanğınları söndürmək məqsədi ilə həmin əraziyə bir neçə yanğın maşınları cəlb edilib. Yanğın söndürənlərin cəhdliyi və çevikliyi sayəsində yanğınların qarşısı alınaraq söndürülüb. Bütün bunlar Fövqəladə Hallar Nazirliyinin Mülki Müdafiə Qoşunları və Rayon Fövqəladə Hallar Komissiyasının birgə təşkilatçılığı ilə İmişli rayonunda keçirilən planlaşdırılmış kompleks mülki müdafiə təlimində baş verib. Bu təlimi rayon icra hakimiyyətinin Fövqəladə Halların Mülki Müdafiə Qoşunlarının rəsmiləri izləyib. Şərti olaraq yaralanmış insanları xilas etmək, təxribat zamanı sıradan çıxmış işıq, qaz, su, rabitə və yol infrastrukturunu bərpa etmək məqsədi ilə təcili yardım maşınları, aidiyyatı qurumlarının maşınları cəlb olunub. İlk növbədə partlayış və yanğın nəticəsində yaralanmış vətəndaşların həyatını xilas etmək üçün həkimlər tərəfindən yardım göstərilib. İşıq, qaz, su, rabitə xətlərinin quraşdırılması yerindəcə həll olunub. Qeyd edək ki, bu təlimlərin keçirilməsində əsas məqsəd mülki müdafiə hazırlığını yüksəltməkdir. Təlimdə rayon Fövqəladə Hallar Komissiyası, rayon mülki müdafiə orqanının əməkdaşları çox yüksək səviyyədə iştirak etdilər. Təlimin keçirilməsində əsas məqsəd fövqəladə hadisə baş verərkən fövqəladə vəziyyətdən çıxmaq, qarşıya qoyulan vəzifələri yüksək səviyyədə həll etməkdən ibarət idi. Qeyd edək ki, təlimdə rayon icra hakimiyyətinin mərkəzi aparatı, rayon fövqəladə hallar komissiyası, rayon mülki müdafiə xidmətləri, polis, səhiyyə, rabitə, işıq, qaz, su və digər aidiyyatı qurumlarının əməkdaşları ilə yanaşı, kompleks təlimdə rayonun hərbiləşdirilmiş mülki müdafiə dəstələrinin 200 nəfər şəxsiyyəti, 25 ədəd texnikası iştirak edib. Tural Məmmədov, Kanal S xəbər.